Bərdədə karantin qaydalarının pozulduğu toylar aşkar edilib. Daxilişlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan Muğan televiziyasına verilən məlumata görə, Bərdə rayon polis şöbəsinin əməkdaşlarının karantin rejimi qaydalarının təmin edilməsi məqsədi ilə keçirdikləri tədbirlər nəticəsində şəhər ərazisində eləcə də rayonun Mollagüllər, Qaraqoyunlu və İmamqulubəyli kəndlərində yerləşən 4 fərdi yaşayış evində keçirilən toy məclisində qonaqların sayının normadan artıq olduğu aşkar edilib. Qayda pozuntularına yol vermiş ev sahibləri barədə İnzibati qaydada tədbirlər gördü. İmran Zeynalov, Muğan TV.